direktor Adam İsmiyev həmişə mərkəzdə saxta işlərlə məşğul olub. Onlar özlərinə 5-6 nəfər bir dəstə qurublar orada. Onlar meşələri talan etməklə məşğuldurlar. Kanalımıza müraciət edən Masallı rayon sakini Kərəm Ağayev deyir ki, o Masallı regional meşə təsərrüfatında bir müddət öncə mühəndis vəzifəsində çalışırdı. Şikayətçi direktor Adəm İsmiyevin və onun özünə yaratmış olduğu bir qrup işçilərlə mərkəzdə saxta işlər apardığını, meşələri talan etməklə məşğul olduqlarını və onlara etiraz edənlərə isə töhmət verdiklərini deyir. Şikayətçi müdürün ondan qanunsuz tələb etməsi haqqında Ekoloji və Təbii Sərvətlər Nazirliyinin qaynar xəttinə zəng vuraraq şikayət etdikdən bir müddət sonra müdür onu işdən azad edib. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara tutaraq ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən işidək. Ağayev Kərəm İsabalıoğlu Masallı Regional Meşə Təsərrüfatı Mərkəzində Meşə Uçotu və Kadastro üzrə baş mühəndis vəzifəsində çalışırdım. Özüm ixtisadca ali təhsilli kadastram. Vaxtı ilə işlədiyim mərkəzdə həmişə görmüşəm ki, rəhbərlik Adəm, direktor Adəm İsmiyev, onun muavini Faiq Əmişov, baş mühafizə mühəndisi Abdurab Bağırov, həmkarların sədri və əməyin mühafizəsi üzrə baş mütəxəssis Adil Quliyev, baş mühasib Mansur Nur Əliyev həmişə mərkəzdə saxta işlərlə məşğul olub. Onlar özlərinə 5-6 nəfər bir dəstə qurublar orada. Özlərindən saxta həmkarlar təşkil edirlər. İstəyədiyi adama töhmət vurub işdən uzaqlaşdırırlar qeyri-qanuni. Onlar meşələri talan etməklə məşğuldurlar. İstədiklərini eləyirlər, bildiklərini eləyirlər. 29 iyul 2021-ci il tarixdə Adəm İsmiyev, Faiq Əmişov mənə bildirdi ki, Ekoloji və Təbii Sərvətlər Nazirindən bizə bildirirlər ki, sizin 2-3 saat vaxtınız var. Meşəbəlidə olan payız əkini kampaniyası olacaq. Hər meşəbəlidən 1,9 hektar əkin yeri verməlisiniz ki, yəni əkin hazırlıq üçün yer. Bu isə idarə edəsən oturub bunu hal-hazırda işləyib, biz nazirliyə bunu koordinat və sistemi göndərməliyik. Mən isə bildirdim ki, gedib həmin dediyiniz ərazilər yerində vurulmalıdır. Gedək yerində baxaq, vıraq. Burada oturub onları vurmaq düz deyil. Onlar isə mənə bildirdilər ki, bizim bugünkü nəqliyyatımız yoxdur, vaxt azdır. Həm də sən bunu xəritə üzərinə gətirib bugün üçün burada vura bilərsən. Mən isə onlara bildirdim ki, bu iş düz bir iş deyil, bu saxtadır, bu qanunu gedib yerində vurulmalıdır, baxılmalıdır. Yəni onlara lazımdır bizim hər hansı bir koordinat olsun, bir saxta özlərinə məsələn uçot hazırlayırlar, saxta statistikalar hazırlayırlar, mən buna həmişə şahid olmuşam, onlar belə bir şey istəyirdilər. Sonra mən dərhal götürüb Ekoloji və Təbii Sərvətlər Nazirinin 168 qaynar xəttinə zəng vurub olan şeyləri onlara bildirdim, dedim, şikayətimi elədim. Oradan isə mənə bildirdilər ki, biz vətəndaşların şikayətinə baxırıq və s. Sonra Adəm İsmiyev elə ki, xəbər tutub, direktor mən qaynar Ekoloji və Təbii Sərvətlər Nazirinin qaynar xəttinə şikayət etmişəm və dərhal həmkarları yığıb, həmkarlar təşkil edib və mənim xəbərim olmadan və mən o həmkarlarda olmadan güya mən nizam intizamı pozmuşam, məndən təqdimat göndərib Meşələrin İnkişafı xidmətinə. Sentyabr ayının 3-ü mənə bildirdilər ki, artıq sənə töhmət verilib. Töhmətlə məni tanış elədilər, amma töhmətin əmrlə, amma əmrin bir surəti mənə vermədilər. Mən bu barədə adiyyat orqanlara müraciət etdim. Üstündən 3 gün keçməmiş, 3 gün keçmişdi bunun üstündən. Ayın sentyabrın 6-sı, 3-ü mənə töhmət verilib, mənə töhmətlə tanış elədilər, 3-ü bir surətini vermədilər. Sentyabrın ayın 6-sı məni yenidə həmkarlara çıxartdılar, güya nizam intizamını pozmuşam və məndən təqdimat göndərdilər Meşələrin İnkişafı xidmətinə. Ayın 8-ci isə məni işdən uzaqlaşdırdılar. Amma hal-hazırda əmri mənə verməyə bilər,
əminlə məni tanış eləməyə bilər işdən çıxmağım barədə. Mən bu barədə adət orqanlara müraciət etmişəm. Bunlar öz bildiklərini burada eləyirlər. Qeyri peşəkarları, qeyri ixtisas sahiblərin, orta təhsilləri ora yığıblar baş mütəxəssis vəzifələrinə. Onları həmişə mənə bildirmişlər ki, əgər sən biz deyənləri burada eləməsən, yəni saxta işlər, onlar həmişə bu idarə görmək saxta işlərinə məşğuldur. Yəni bizim dediklərimizə qulaq asmasan, yəni biz sənə nə göstəriş veririksə, yəni təbii ki, onlar həmişə mənə saxta işləri tapşırırlar ki, yəni bu saxta işləri gör əksər hallarda. Mən isə onlar deyənlər işlərin həmişə əleyhində olmuşam və biz səni töhmət vurub işdən uzaqlaşdıracaq. Xahiş edir, yüzümüzü tutub buradan Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevə və digər adət orqanlara mənə kömək olun, xahiş edirəm.